Bu sualımızda da deməli yine karşı yüzleri müəyyən etməliyik. Ardınca eğer karşı yüzlere göre kifayet kadar variansı ile bilmesek, bir üzün diğer yüzlere göre münasibetine, orientasiya müvafiq olarak həll edəcəyik. İlk önce karşı yüzleri təyin edək. Görürük ki, M ve K karşı yüzlerdir. L ve N karşı yüzlerdir. P ve R karşı yüzlerdir. Yani bu yüzler kubun bağlanması zamanı yanaşı gelebilmez. MK'nın yanaşı geldiği variantlar A variantını silirik. L ve N'in yanaşı geldiği variantlar var mı? Silebilirik mi? Bəli, D variantını silirik. P ve R'in yanaşı gelmesini ise B ve S variantlarını silsek. Görürük ki, Y variantında bize deyilir ki, K'nın üzerinde P olan da sağına N düşmelidir. Veya orientasiya ile gitsek, K, P, N şeklinde gedəsidir. Yaxşı, bəs biz K'nın üzerinde P'ni görə bilirik mi? Bəli, verilən P olan üzü aşırtsaq, P'nin kürəyi K'nın tepesine baxasıdır. O zaman deyirik ki, K, P, N şeklinde orientasiyamız olasıdır. Düzgün cevabımız Y variantıdır. Deməli, artık bu sualımızda bir önceki suallardan farklı olarak uygun olmayan kubun tapılması soruşulur. Ve biz eyni kaydalara tətbiq edəsiyik. Ve her bir variantı dikkatli yoxlamalıyıq. Əslində, ilk baxışdan daha dikkatli olsaq A variantının doğru olmadığını görə bilirik. Niyə? Çünki biz demişdik ki, karşı yüzler heç vaxt yanaşı gələ bilməz. Ve biz burada baxırıq ki, üç bucağı ilə ox karşı yüzdür. Yəni, yanaşı gələ bilməz heç vaxt. Ve bizde A variantında bunlar yanaşı gəlib. O zaman deyirik ki, A variantı bu verilən açılışa uyğun deyil. Yəni, doğru variantdır. B, C, D, E variantlarını da yoxlayaq, görək bu kuba aiddirmi ya yox, daha da əmin olmaq üçün, biraz da biliklərimizi möhkəmləndirmək üçün. Baxaq B variantına. B variantında biz qarşı yüzlərin bir qaydasını görürük mü? Xeyr. Görürük ki, qarşı yüzlərdə 5 bucaq ilə qara dairə, ox ilə 3 bucaq və biraz qalın ox ilə ağ dairə qarşı yüzlərdir. Heç bir qayda pozuntusu yoxdur. Yaxşı, bəs digər qaydamız nə idi? Biz demişdik ki, sağ tərəfdə olan hissəni olduğu kimi kəsib birləşdirə bilərik. Eyni ilə qara dairəni biz bu tərəfə, yəni ağ dairənin sağına gətirib yerləşdirə bilirik. Qanadları isə onurğa üzərində sağa və sola 90 dərəcə aşırmaqla üzlərin bir-birinə münasibətini təyin edə bilirik. İndi bu üç bucaq olan üzü aşırtmış olsaq sağa 90 dərəcə bir dəfə də fırladırıq. Növbəti addımda fırlatsaq oxun ucu sola baxasıdır. Daha doğrusu üç bucağın ucu, üzr istəyirəm. Yaxşı, burada da bir sola aşırtma eləsək, görürük ki, əslində üzlərin münasibəti bir-birinə heç vaxt dəyişmir. Dairənin üzərində burada o üç bucaq necə dayanıbsa, məhz burada da dairənin üzərində üç bucaq o formada dayanıb. Yaxşı, biz indi burada aşağı hissədə oxu aşırtmış olsaq, ox yuxarı baxır, sağa aşırtmış olsaq, ox sola baxır. Bir dəfə də fırlatsaq aşağı, bir dəfə də fırlatsaq sağa baxasıdır. Deməli, dairənin altında ox sağa baxır. Yaxşı, bəs biz burada fırlatsaq eyni mənzərəni görürük mü? Bəli, yəni bu deməkdir ki, kubun açılışında üzlərin bir-birinə münasibəti nədirsə, kubu bağlayıb istənilən formada fırlatsaq, üzlərin bir-birinə münasibəti dəyişmir. İndi B variantına baxsaq, B variantında bizdə deyilir ki, ağ dairənin üzerinde üç bucaq olan da sağına qara dairə düşməlidir. Veya orientasiya ilə demiş olsaq, deyə bilirik ki, ağ dairədir, üç bucaqdır, qara dairədir. Burada da başlayırıq, ağ dairədir, üç bucaqdır, sonra fırlanır qara dairə şəklində. O zaman deyirik B variantı bu kubun açılışına müvafiqdir. Növbəti addımda C variantına baxaq. 3 bucaqdır, 5 bucaqdır, sonra oxdur. O zaman 3 bucaqdan başlayırıq. 3 bucaqdır, 5 bucaqdır, sonra ox şəklində gəlir. Orientasiyamız doğrudursa C variantını silə bilirik. Növbəti addımda, indi burada bunu təmizləyək. D variantında deyilir ki, 5 bucaq, ox, sonra digər ox gəlməlidir. Baxaq. 5 bucaqdır, oxdur, fırlatsaq,
digər oxu görə bilirik. Hətta burada bu birinci oxudan sonra gələni yenə digər oxu görə bilərsiniz. Amma o demək deyil ki, burada bir növ bizim orientasiyamız, xəttimiz buradan keçdiyi üçün. Yəni 4 element saya bilmərik. Sadəcə oxun fırlanması, yəni üzün onurğa üzərində fırlanması nəticəsində alınıb yanaşı. Yəni oxu bir dənə sayırıq. O zaman bilirik D variantı da bizim kubumuza müvafiqdir, uyğundur. Y variantına baxaq. Ox 3 bucaq, 5 bucaq şəklində davam edir. İndi biz bunu təmizləsək. Dedik ki, oxdan başlamalıyıq. Sonra gəlməlidir 3 bucaq. Sonra gəlməlidir 5 bucaq. Orientasiyamız doğrudur. Və burada görürük ki, 7-ci sualımızda A variantı yanlışdır. Yəni, verilən açılışa müvafiq deyil. Deməli, bu sualımızda bizdən verilən açılışa müvafiq olmayan, uyğun olmayan variantın tapılması soruşulur. İndi biz burada Y variantından önə doğru bir-bir variantları təhlil edəsik. Baxırıq ki, Y variantında bizə deyilir ki, orientasiya müvafiq olaraq diaqonal 2 və pəncərə şəklində davam edir. Doğru mu? İndi biz verilən elementi bu pəncərə ilə bu diaqonal yanaşı gələ bilməyəcəyinə görə bizim misalda diqqətli olmalıyıq ki, 2 dənə diaqonal var. O zaman nəzərdə tutduğu diaqonal məhz bu diaqonaldır. O zaman başlayırıq. Diaqonal 2 ardınca da pəncərə deyə bilirik. Niyə? Çünki biz bu pəncərəni, baxın, aşırmış olsaq, üzlərin bir-birinə münasibətini təyin etmək üçün pəncərə sağdadır, pəncərə aşağıdadır, pəncərə soldadır. O zaman deyirik ki, diaqonal ardınca 2 və pəncərə şəklində davam edə bilirik. Və 2 ilə pəncərənin üzlərin bir-birinə münasibəti doğrudur. O zaman deyirik ki, Y variantı bu kubun qapalı forması ola bilir. Növbəti addımda gələk. Aşağıdakı diaqonal daşıraq. Diaqonalımız belə dayandı, belə dayandı və belə dayandı. 90 dərəcə aşırtdıq və bizə deyilir ki, D variantında diaqonal X və 2 şəklində olmalıdır orientasiya. Baxaq görək, bu X-la bu diaqonal yanaşı gələ bilməyəcəyi üçün mütləqdir ki, digər diaqonalla təhlil etməliyik. Baxaq, deyilir bizə diaqonal X və 2 şəklində orientasiyamız doğrudur. O zaman deyirik ki, D variantı bu kubun qapalı forması ola bilir. İndi baxaq C variantına. C variantında biz görürük ki, X üzərində pəncərə sağında 2 olmalıdır. Yəni, X pəncərə 2 şəklində olmalıdır orientasiya. Baxaq, X pəncərə 2 şəklində oldu orientasiya və üzlərin bir-birinə münasibəti doğrudur. O zaman deyirik ki, C variantı da bu kubun qapalı forması ola bilir. Növbəti addımda B-yə baxmış olsaq, görək, pəncərədir, X-dir və 9 şəklində verilib. Biz X ilə 9-u yanaşı görə bilirik mi? Bəli, dedik ki, onurğanın sağ ucunu və sol ucunu kəsib bir-birinə birləşdirə bilirik. O zaman biz bu 9-u gətirib olduğu kimi X-in yanına yaza bilirik. B variantında görürük ki, pəncərədir, sonra X-dir, sonra 9 gəlir. O zaman pəncərədən başlamışıqsa, yenə pəncərədən başlayırıq, pəncərə X 9 şəklində davam edir. Üzlərin bir-birinə münasibəti doğrudurmu? Doğrudur. Baxaq bir dənə buna da. Deyirik ki, pəncərənin ağ hissəsi, yəni böyük pəncərə X-a baxır, böyük pəncərə X-a baxır. 9-un kürəyi X-a baxır, 9-un kürəyi X-a baxır. O zaman deyirik ki, B variantı da bu kubun qapalı formasıdır. Yaxşı, A variantında yanlışlıq nədir? Baxaq görək, A variantında bizə deyilir ki, diaqonal 9 şəklində olmalıdır. Baxaq, diaqonaldan başlayırıq, sonra diaqonal gəlir, sonra 9 gəlir. Orientasiya doğrudur, amma burada diqqətli olmalı olduğumuz məqam nədir? 9-un üzlərə münasibətidir. Burada 9 məhz bu formada dayanmalı idi. Dayanmadığı üçün A variantı yanlışdır. Yəni, bu kubun qapalı forması ola bilməz.
Deməli, 9 nömrəli sualımızda biz kubun qeyri-standart açılışını görürük və izah zamanında demişdik ki, kubun iki açılışı ilə rastlaşa bilərik. Standart açılış və qeyri-standart açılış. Standart açılışımız necə olurdu? Biz nəyi görürdük? Onurğa görürdük və iki dənə də qanad görürdük. Doğru mu? Amma onurğada biz 4 element görmək əvəzinə biz burada 3 element şəklində görürük. Amma qeyri-standart açılışı dediyimiz kimi standart açılışa gətirə bilirik. Yəni onurğa və iki qanad formasında gətirə bilirik. Və bizə bu hansı qayda ilə bir növ icazə verir? Biz demişdik ki, bizim kubun üzlərini onurğa üzərində fırlatmağımız üçün arada 90 dərəcə bucaq olmalıdır. 90 dərəcə bucaqla biz bir dəfə kəsim aparıb, bir dəfə manevr, yəni hərəkət şansımız var. Yəni bu nə deməkdir? Biz bunu standart açılışa gətirmək üçün görürük ki, burada bir 90 dərəcəlik bucaq var və biz bir kəsim aparıb, heç vaxt iki kəsim eləyə bilmərik, bir kəsim və bir hərəkət şansımız var. Buradan kəsərək 5 və 6-nı birgə aşağı bir növ sındıra bilərik. Yəni 90 dərəcə bunu fırlada bilərik. Deməli, 90 dərəcə olmasa bizə buna icazə yoxdur. 90 dərəcə fırlatmış olsaq artıq 5 və 6 burada olmayacaq. Bir növ bu şəkildə yazılasıdır. İndi burada üzlərin bir-birinə münasibətini nəzərə almırıq. Çünki niyə? Verilən variantlarda bizdə sadəcə üzün üz elementi, yəni üzün elementləri soruşulur. Hər hansı bir kubun bağlanma forması olsa, bəli, biz 5-i o formada yazmamalıydık. Çünki üzlərin münasibəti bir-birinə dəyişmir. Sadəcə burada cavablarda 1, 2, 3, 2, 3, 4 şəklində verdiyi üçün 5 və 6 şəklində yazırıq və biz artıq burada bir standart açılış gördük ki, onurğadır və 2 dənə də qanad şəklində və ya istəsəz 1 və 2-ni də sındıraraq yuxarı qaldıra bilərik. O formada bir standart açılış ala bilərik. Bizə icazə verən nədir? Arada bir 90 dərəcəlik bucaq var və biz 1 ilə 2-ni burada 90 dərəcə yuxarı sındırıb apara bilərik. O zaman yenə vəziyyətimiz dəyişməyəcək. Hansı halda fırladırsınız? Fırladın, qarşı üzlərin bir-birinə münasibəti və üzlərin münasibəti dəyişməyəsidir. Və artıq burada biz görə bilirik ki, 2 ilə 5 qarşı üzdür, 4 ilə 6 qarşı üzdür, 1 ilə 3 qarşı üzdür. Yəni, bunlar kubun bağlanması zamanı yanaşı gələ bilməzdir. Bizdən də verilmiş kubu qapalı şəkilə gətirdiyimiz zaman hansı üzlər eyni zamanda görünə bilər deyilir. Biz 2 ilə 5-i eyni anda görə bilmərik. O zaman D variantını silə bilirik. Biz 4 ilə 6-nı da yanaşı görə bilmərik. Yeni və S variantını da silirik. Biz 1 ilə 3-ü də yanaşı görə bilmərik. A variantını silirik. Biz 2, 3, 4-ü amma eyni anda görə bilirik. Necə görə bilərik? Orientasiyaya baxsaq, 2-dən başlayıram. 2, 4, 3 şəklində davam edirəm. O zaman doğru cavabım B variantıdır. Deməli, 10-11 sayılı suallarımızda yeni bir fiqurun fərqli görünüşləri verilir. Variantlardan soruşulur ki, hansı bu fiqurun açılışı ola bilər? Əslində, burada bir neçə qayda ilə həll eləyə bilirik. İlk öncə baxa bilərik necə? Verilən qapalı kubları bir yoxlayaq, görə biz aça bilirikmi? Yəni, üzləri yerləşdirə bilirikmi? Doğru. Baxaq birinci kuba. Birinci kubda deyilir ki, kvadratdır. Üzərində 3 bucaq, sağında ağ dairə olmalıdır. Bunu bir kənarda açaq. Bizə verilən nədir? Kvadrat. Qara kvadratdır. Üzərində qara 3 bucaqdır. Və sağında isə bir ağ dairədir. Keçirik ikinci kubu məhz bu üzlərin üzərində yerləşdirmək, çünki hər üçü də bir kubun fırlanması nəticəsində alınır. Burada görürük ki, üç bucağın üzərində ağ kvadratdır, sağında dairədir. Zatən burada bizim çəkdiyimiz şəkildə ağ dairə üç bucağın sağına düşür. Sadəcə biz burada üç bucağın üzərinə bir ağ kvadrat yerləşdirməliyik. Doğru mu? Növbəti addımda. Bizə deyilir ki, ulduzun üzərində ağ kvadrat olanda sağına qara üç bucaq düşməlidir. Biz bu fiqurumuza sol tərəfdən yanaşsaq, onsuz da ağ kvadratın sağında bir üç bucaq görürük. Sadəcə bura bir ulduz çəkməyimiz kifayətdir. Yaxşı, bizdə kubun normalda 600 olmalıdır. Doğru mu? Bizim bəs 6-cı üzümüz hanı? O 6-cı üz burada da ola bilir. Bilmirik hansı üzdür.
Burada da ola bilir. Yenə bilmirik hansızdır. Deməli standart açılışımız oldu, doğru mu? Onurğadır, iki qanadlardır. Qanadlar ulduz və ağ dairədir. Onurğa da şaquli vəziyyətdə dayanıb. İndi biz burada qarşı üzlərə görə variantlarda çıxdaş eləyə bilirik. Baxırıq ki, ulduz ilə dairə qarşı üzdür. Ağ kvadrat ilə qara kvadrat qarşı üzlərdir. Sual işarəsi ilə də üç bucaq qarşı üzdür. Bizim kubumuzda 6 üz var və 5 üz bəllidir. 6-cı üz istənilən bir üz kimi ortaya çıxa bilər cavabımızda. İndi bilmirik ki, qara üç bucağın qarşı üzü hansıdır. İndi ulduz və dairənin yanlışı gəldiyi variant var mı? Bəli, A variantını silirik. D variantında silirik, çünki biz ulduzu aşırtmış olsaq bunlar yanaşı gəlir. E variantı da eynidir. Biz ulduzu aşırtmış olsaq yanaşı gələsidirlər. Ardınca A kvadratla qara kvadrat heç vaxt yanaşı gələ bilməz. Biz C variantında onların yanaşı gəlmə vəziyyətini bilirik. Niyə? Biz demişdik ki, onurğanın uc hissələrində dayanan üzləri olduğu kimi kəsib bir-birinin yanına qoya bilərik. Yəni, mən aşağıdakı qara kvadratı kəsib olduğu kimi A kvadratın yanına gətirə bilərəm. Və bunlar yanaşı gəldiyi üçün C variantı yanlış cavabdır. Doğru cavabımız B variantı olasıdır. Deməli, 11 nömrəli sualımızda kubun iki görünüşü verilib və bu görünüşdə kubun 600-ünün hər biri ilə tanış olmuş oluruq və görürük ki, hər hansı bir təkrarlanma yoxdur. Və burada biz orientasiya qaydasını tətbiq etməklə məhz bu qapalı kublardan açıq kubu tapa bilərik. Yəni, eyni kubdur, qapalı vəziyyətindən açıq vəziyyətini müəyyən edə bilirik. Yaxşı, birinci kubdan başlasaq, orientasiyanı versək, deyirik ki, O, H, A şəklindədir. Deməli, saat əqrəbi istiqamətində fırladanda ardıcılıq O, H, A şəklində gəlməlidir. O zaman biz də açıq vəziyyətdə yenə eyni əməliyyatı yerinə yetirsək, məhz ardıcılığı almalıyıq. O, H, A şəklində almışıqsa, biz deyə bilirik ki, O və H qonşu üzlərdir. Amma A variantı doğru deyil. Niyə? Çünki O və H qarşı üzlər şəklində verilib. O zaman A variantını doğru cavab kimi qəbul edə bilmirik. Ardınca B variantına baxsaq. B variantını biz demişdik ki, qanadları fırlada bilərik. Fırlatdıq. O-dan başlayaraq orientasiyanı vermiş olsaq, O, H, N şəklindədir. Amma H-dan sonra A gəlməliydi. O zaman B variantı da doğru deyil. D variantına baxmış olsaq, O-dan başlayaraq orientasiyanı versək, O, H, S şəklində davam edir. O zaman D variantı da doğru deyil. Gəlirik Y variantına baxmaq istəsək, O-dan başlayaraq sağ tərəfdə istiqamətində oxumaqsa, O, A, H şəklində davam edir. Amma əslində O, H, A şəklində davam etməliydi. Variantı da doğru deyil. C variantına baxaq. O-dan başlayaraq O, A, doğrudur. O zaman kubun bir görünüşünün təsdiqini tapdıq. Digərində N, T, S arasında da əlaqəni tapmalıyıq. N-dən başlayaraq orientasiyanı verək. N, T, S şəklində davam edir. Burada da N, T, S şəklində öz əksini tapır. O zaman deyirik ki, bu iki qapalı vəziyyət məhz C variantındakı açıq vəziyyətə müvafiqdir. Doğru cavab C-dir. Deməli, 12 nömrəli sualımızdan verilir. Şəkildə kubun açılışı verilib. Həmin kubun digər açılışı tapılmalıdır. Deməli, biz burada qarşı üzləri də nəzəri yetirə bilərik. Və hətta bir üzün digər üzlərə münasibətinə də baxa bilirik. O zaman verilən sualımızda, yəni ümumi şərtdə verilən hissədə biz ilk öncə qanadları aşıraq ki, bütün üzlərin bir-birinə münasibətini rahatlıqla görə bilək. İndi aşıraq B-ni. B-ni aşırdıq. B-nin qarnı C-nin təpəsinə baxır. B-nin təpəsi D-nin başına baxır. Və B-ni sola aşırtmış olsaq, görürük ki, B-nin kürəyi Y-nin təpəsinə baxmalıdır. Yəni, B-nin dörd tərəfi də hər biri ayrı-ayrı elementlərə birləşməlidir. İndi F-i aşırtmış olsaq, F-in kürəyi C-nin ayağına baxdı. F-in ayağı A-nın ayağına baxır və F-in qarnı Y-nin ayağına baxmalıdır. İndi gələk bir-bir variantları təhlil edək. A variantında əslində onurğada bir problemi yoxdur. Y, A, C, D şəklində düzülüb. Sadəcə burada biz F və D-nin münasibətini doğru görmürük. Çünki bizdə
F'in ayağı A'ya baxmalıydı, amma burada F'in təpəsi A'ya birləşib. Ona görə də A variantını yanlış qəbul etməliyik. Gələk B variantında. Yenə F ilə S'nin münasibətinə baxasıyıq. Bizə verilən şərtdə biz F'in üzərində S'ni görəndə F'in kürəyi S'yə baxmalıydı, amma burada F'in qarın hissəsi S'yə baxır. O zaman B variantı yanlışdır. İndi gələk S variantında yoxlayaq, görək ki, hansı dayanma səhvdir. Biz Y'nin üstündə B'nin kürəyini görməliydik, amma burada Y'nin aşağısında biz B'nin kürəyini görürük. Deyirik ki, S variantı yanlışdır. Bəs Y variantının yanlışlığı görək ki, nədədir? Bir-bir baxaq. Y variantında F ilə Y'nin münasibəti doğrudur. Y ilə B'nin münasibəti doğrudur. B ilə S'nin münasibəti doğrudur, amma S ilə D'nin münasibəti doğru deyil. Çünki biz S'nin qarını D'nin kürəyinə baxmalıydı, amma burada S'nin qarın hissəsi, yəni boşluq hissəsi D'nin qabarıq, yəni qarın hissəsinə birləşir. O zaman deyirik ki, E variantı yanlışdır, amma B variantı doğrudur. Çünki niyə? Baxaq. Bir-bir üzləri yoxlayaq. A ilə B'nin münasibəti doğrudurmu? Bəli, A'nın üzərində B dayanıb. A'nın təpəsi B'nin ayağına baxır. B'nin qabarıq hissəsi, qarın hissəsi S'nin təpəsinə baxır. S'nin ayağı F'in kürəyinə baxır. F'in üzərində D dayanıb və F'in qarın hissəsi isə Y'nin ayağına baxır. O zaman rahatlıqla deyə bilirik ki, məhz həmin kubun digər açılışı D variantıdır.